Mirzəfər Bağırovun böyük oğlu olan Cahangir atası ilə həştərxanada işləyərkən ailə quran, zadəgan qızı olan Mariyanın nikahından 6 oktyabr 1919-cu ildə dünyaya gəlmişdir. 1926-cı ildə anası vəfat etmişdir. Cahangir 1938-ci ildə Bakı Aeroklubundan məzun olub. Esk Hərbi Dəniz Məktəbində və Taşkənd Hərbi Məktəbində oxuyub. 2-ci Dünya Müharibəsində Hərbi Hava Qüvvələrində leytenant rütbəsində qırıcı təyyarəçi olaraq iştirak edib. Moskva ətrafı döyüşlərdə olub. 1942-ci ildə Serpuxov ətrafındakı döyüşlərdə yaralanıb. Bir il sonra yaralı halda tərxis olunub. Cahangir müharibəyə yararsız olmasına baxmayaraq yenidən müharibəyə yollanıb. 40-cı Qırıcı Hava Qüvvələri Qvardiyasında döyüşüb. 5 iyun 1943-cü ildə Obayan aerodromu yaxınlığında qeyri-bərabər döyüşdə 7-8 Alman təyyarəsini vurub. Sonda yanacağı qurtardığı üçün Tarana gedib və təyyarəsini Alman təyyarəsinə çırpıb. Cahangirə vəfatından sonra Lenin ordeni verilib. Cənazəsi Həzi Aslanovun köməkliyi ilə Bakıya gətirilərək Yasamal qəbirstanlığında dəfn edilib. Hazırda Cahangirin qəbri anası Mariya xanımın qəbrinin yanındadır. SSR Ali Sovetinin 11 iyun 1943-cü il tarixli əmri ilə Lenin ordeni ilə təltif olunmuşdur.